Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Belarus Prezidenti Aleksandr Lukashenko yaxın vaxtlarda Tehran'a səfər etməyi planlaşdırır. Oxu24.com xəbər verir ki, bu barədə Belarus liderinin İran Prezidenti İbrahim Rəisiyə İslam İnqilabının qələbəsinin 44-cü il dönümü münasibətilə göndərdiyi təbrik məktubunun mətnində deyilir. Mən yaxın gələcəkdə Tehran'a səfər etməyi iki tərəfli regional və beynəlxalq gündəlikdəki aktual məsələləri müzakirə etməyi səbirsizliklə gözləyirəm, məktubda deyilir.